Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Covid-in MU ştamı nə qədər təhlükəlidir və Gürcüstanda yayılma riski nə qədərdir? Mütəxəssislər insanların həyatını xilas etmək üçün peyvənd edilmənin zəruriliyini qəti şəkildə qeyd edirlər. Həkimlər 5-ci dalğaya hazırlaşırlar və 60 yaşdan yuxarı vətəndaşlar arasında xüsusi təhlükənin olduğunu söyləyirlər. Bu yaş qrupunun ən az peyvənd edildiyi diqqət çəkir. 2455 yeni koronavirus infeksiyasına yoluxma halı və 58 ölüm faktı. Bunlar son 24 saatin statistikasıdır. Virusun aşkarlanmanın gündəlik nisbəti bir qədər yaxşılaşıb, lakin klinikalar həldə doludur. Xəstələr sahə xəstəxanalarında da müalicə olunurlar. Kritik bir xəstə Çiçişvili uşaq klinikasında hələ də qalır. Kütləvi peyvəndləmə davam edir. Hazırda ölkə üzrə ümumilikdə 1.405.877 peyvənd aparılıb. Bu, həm dozaların, həm də bir tək peyvəndlərin ümumi sayıdır. Peyvəndləmə ötən gün 24.670 insan edildi. Peyvəndləmə prosesi bütün şəhər və bölgələrdə paralel aparılır. Tip məsələlərinə əlavə olaraq xüsusi mərkəzlər açıldı və mobil avtobuslar fəaliyyət göstərir ki, burada əvvəlcədən qeydiyyat olmadan immunizasiya prosesinə qoşulmaq mümkündür. Bareli şəhərinin Çavçavaca küçəsindəki Gürcüstan Bankının filialına silahlanmış bir şəxs daxil oldu. Hücum xəbərini alan polis əməkdaşları dərhal hadisə yerinin ətrafını mühasirəyə alıblar. Hazırda yerindəcə səfərbər olan hüquq mühafizə orqanları bütün zəruri və təcili tədbirləri görür. İstintaq və əməliyyat tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyi media nümayəndələrinin təhlükəsizlik normalarına riayət etməyə və polisin göstərişlərinə yerindəcə əməl etməyə çağırır deyə Daxili İşlər Nazirliyinin bəyanatında deyilir. MSK tərəfindən qeydiyyata alınan 62 müşahidəçi təşkilatdan 15-i müxalifətlə, yəni Milli Hərəkət və Avropalı Gürcüstan ilə əlaqədardır. Bunu Gürcü Arzusu bildirir. Kivi Mikanadzanın sözlərinə görə müxalifətin bir hissəsi artıq oktyabrın 3-də məhv etməyə hazırlaşır və müxtəlif istiqamətlərdə aktiv təxribat fəaliyyəti həyata keçirir onun sözlərinə görə. Radikal müxalifətin ölkəsi üçün zərərli fəaliyyət və planlar haqqında ictimaiyyətə ətraflı məlumat verilməsi məqsədə uyğun hesab edirlər. Leyla, pandemiyadan sonra Rustav meriyasında ştatsız işçilərin sayının artması və xərclərin artmasından danışır. Rustav İsaqrebolo prezidentliyinə müxalifətin ümumi namizədi olan Saba Buadze part-time işçilərin sayının 617 nəfər artdığını, bunun inzibati resurslardan istifadə etməsi ilə əlaqədar olduğunu söylədi. Onların sözlərinə görə son 2 ildə bürokratik xərclər 4 milyon lirədən çox artıb. Rustav merinin sözlərinə görə IP-də işləyən insanların sayı artıb, lakin bu artıma uşaq bağçalarında qrupların əlavə edilməz səbəb oldu. Siyasətdə qadınları tanıyın Anadolice bu adda aksiya təşkil etdi. Onun sözlərinə görə qadın siyasətçilərə məhəl qoyulmur və kişi siyasətçilərə qeyri-bərabər şərtlər qoyulur. Lider xalqı problemlərin həllində fəal iştirak etməyə çağırdı. Lançxutidə Birləşmiş Müxalifətin bir hissəsi Liya Muxaşavriyayı Merliyə namizəd göstərdi. Birləşmiş Müxalifətin namizədlərindən biri, qalanları isə Vahid Milli Hərəkət tərəfindən irəli sürüldü. Merliyə namizəd yeni iş yerləri açmağı, həssas insanlara qayğı göstərmək, kənd təsərrüfatını canlandırmaq və investor tapmağı ən prioritetləri onlara qadlandırdı. Müxalifətin Zugdi Demirliyinə namizədi Anzor Melliya Narazəni sakinləri ilə görüşərək problemləri ilə tanış ol bunun sözlərinə görə. Daha yaxşı bir gələcək üçün koalisiya hökumətinə ehtiyac var. Gələcək planlar və prioritetlər haqqında da həmçinin danışıldı. Qaxaqalaca Didubə sakinləri ilə görüşdü. Didubə majoritar namizəd daha orada idi. Gürcü Arzusu Tbilisi Merliyinə namizədi rayonda artıq planlaşdırılan layihələr haqqında vətəndaşlara məlumat verdi və gələcək planlardan danışdı. Əsas diqqət infrastruktur və nəqliyyat siyasətini nizamlamaq və yeni istirahət məkanları yaratmaq idi. Avropalı Gürcüstanın Batuminin Saqrebuloya majoritar millət vəkilliyə namizədi Acarada COVID-ə yoluxan xəstələr üçün lazım olan dərman böhranından danışır. Vaxtdan Kaloyan sözlərinə görə nəinki müalicə vasitələri və qan sulandırıcılar həm də digər həyati əhəmiyyətli dərmanlarda çatışmazlıq var.
Avstriyada keçirilən parlament sədrlərinin 5-ci beynəlxalq konferansında iştirak edən Gürcüstan parlamentin sədri Qaxa Kuçava Avstriyaya səfərini başa vurdu. Səfər zamanı Qaxa Kuçava ev sahibi ölkənin parlamentin sədri Wolfgang Sobotka ilə görüş keçirdi. Gürcüstan parlamenti mətbuat xidmətindən verilən məlumata görə görüşdə iki ölkə arasındakı münasibətlər və gələcək əməkdaşlığın perspektivləri müzakirə edilib. Avstraliya vətəndaşı Shanay Brook'un öldürülməsi iddiası ilə saxlanılan şəxsə bugün rəsmi ittiham veriləcək. İlkin məlumata görə Rafael Musakulov günahına etiraf etmir və susmaq hüququndan istifadə edir. Vəkil dünən axşam saatlarının vəkilinin müvəkkəti saxlama təcridxanasına ziyarət etdi. Sophia Guglielcin sözlərinə görə Musakulov qətlə yetirilən qadını tanımırdı və onunla heç bir əlaqəsi olmayıb. İşi materialları bugün hüquq müdafiəçisinə təhvil veriləcək. Mühacirətdən qayıdan Gürcüstan vətəndaşlarına kənd təsərrüfatı texnikası verildi. Proqram məşğulluğun təşviq edilməsi məqsədini daşıyır. Lazımi inventarları onların özləri seçdilər. Dövlət təşəbbüsünün əsas məqsədi mühacirətdən qayıdan vətəndaşların reinteqrasiyasını təşviq etmək və sosial-iqtisadi vəziyyətlərini yaxşılaşdırmaqdır. Bu sizi 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00 kimi sağ olaşıram. Sağ olun, salamat qalın.